Bax, durmuşam burada Laçın rayonunda. Müzəffər ordunun ali baş komandanı kimi bu torpaqları düşməndən azad edən ordunun baş komandanı kimi Azərbaycan bayrağını qaldırmışam və bu bayrağın altında Azərbaycan xalqına doğma Laçın diyarından müraciət edirəm. Bizim qələbəmiz tarixi qələbədir. Biz tarixi ədaləti bərpa etdik. Biz öz haqlarımızı bərpa etdik. Biz şəhidlərimizin qanını aldı. Biz düşməndən qisas aldı və qayıtmışıq. Bax, durmuşam burada Laçın rayonunda. Müzəffər ordunun ali baş komandanı kimi bu torpaqları düşməndən azad edən ordunun baş komandanı kimi Azərbaycan bayrağını qaldırmışam və bu bayrağın altında Azərbaycan xalqına doğma Laçın diyarından müraciət edirəm. Bizim qələbəmiz tarixi qələbədir. Biz tarixi ədaləti bərpa etdik. Biz öz haqlarımızı bərpa etdik. Biz şəhidlərimizin qanını aldı. Biz düşməndən qisas aldı və qayıtmışıq.